Euzubillahimineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti olsun Müslüman əhlinə. Ailədə övlad təlim tərbiyəsi. İslam ailədə övlad təlim tərbiyəsinə necə baxır? Övladın ata üzərində 4 haqqı var. Hansılardır bu haqqlar? Onun birincisi ondan ibarətdir ki, ata onun anasını əzizləməlidir. Yəni, ata öz övladının anasını əzizləməlidir. İkinci ondan ibarətdir ki, ata övladına gözəl ad qoymalıdır. Yəni, övlad gələcəkdə ona qoyulan o addan utanmasın. Üçüncüsü ondan ibarətdir ki, ata övladına dinini öyrətməlidir. Dördüncüsü budur ki, ata övladını evləndirməlidir. Ən yaxşı irs, İslamın buyurduğu budur ki, ən yaxşı irs atanın övlada verdiyi təlim, tərbiyə. Bəli, ən yaxşı irs atanın övlada verdiyi təlim, tərbiyəsidir. İnsana oğul övladı verəndə Allah onu nemət kimi verir. Və Allah hər verdiyi nemətə görə sorğu-sual edir. Qız övladı isə Allah bizə hədiyyə verir. Bizlərə Allah Teala qız övladını hədiyyə edir. Hədiyyənin sorğu-sualı olmur. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən hədis var. Allah oğlanları nemət, qızları rəhmət qərar verib. Nemətdən sual olunar. Rəhmətdən isə sual edilməz, sual olunmaz. Möminlərin əmiri Əli əleyhissalamın kəlamları da bu haqda çox gözəl və dəyərlidir. Hər bir zamaniyə üçün, qiyamət gününə qədər. Əli əleyhissalam buyurur ki, övladınızı zamanaya görə böyüdün, zamanaya görə təlim, tərbiyə edin. İmam Sadiq əleyhissalam da bu haqda gözəl kəlamları var. 6-cı imamımız Allah Taala'nın biz insanlar üçün təyin etdiyi 6-cı xəlifə İmam Sadiq əleyhissalam buyurub ki, 7 yaşa qədər uşağa icazə ver, uşaq oynasın. İkinci 7 il uşağın təhsili ilə məşğul ol. Ona yazmaq, oxumaq öyrət. Ona elmli olmaq öyrət. Üçüncü 7 ildə İmam Sadiq əleyhissalam buyurur ki, Allahın halal, haramını uşağa öyrət. Biz əfsuslar olsun ki, çoxlarımız, çox valideynlər bu deyilənlərə əməl etmirik. Elə bilirik ki, övladlarımıza var dövlət yığıb saxlasoy, bu elə bəs eləyər. Övladlarımız üçün gözəl 2 mərtəbəli, 3 mərtəbəli evlər tikək, villalar tikək, gözəl ən axırıncı vupsk olan maşınlar alay altlarına atay. Pulla da olsa hansısa universitetin diplomunu alay cibinə qoyay. Və bununla da elə bilirik ki, biz övladlarımızın tələbatını ödənmiş oluruq, valideynlik borcumuzu vermiş oluruq. Amma həqiqətdə biz bu yolla övladlarımızı məhvə sürüklüyürük. Ona görə də yuxarıda dediklərim İslamda uşaqların necə tərbiyə olunmasına riayət etmək lazımdır. Əli əleyhissalamın dediklərinə riayət etmək lazımdır. İmam Sadiq əleyhissalamın dediklərini etmək lazımdır. Allah hər bir müsəlman kəsə gözəl övladlar nəsib etsin. Hər bir müsəlman uşağına da gözəl, mömin valideynlər. Assalamu aleykum və rəhmətullahi və bərəkatuhu.